Değerli izleyicilerimiz, selamun aleyküm herkese. Yeni ve mühteşem bir mənzildən hamınızı salamlayıram. Əziz izleyicilerim, video çekmezden önce özür dilerim, biraz soyuqlamışam. Səsim biraz pis çıxa bilər. Bugün neftçilər ərazisində mühteşem bir mənzillə sizi tanış edəcəm, zəhmət olmasa. Videonu kesmezden önce videonun sol alt küncündə like butonuna basmağı unutmayın. Mənzilin yataq hissəsinə başlayaraq mənzilin təqdimatına başladım. Qeyd edeyim ki, çox bahalı bir binada, gözəl bir binada satışa çıxmış bir mənzildir. Mənzilimizin bir ədəd eyvanı mövcuddur. Eyvana çıxışımız buradandır. Geç olduğu üçün, yəni heç nə görünmür, çıxmayacağım. Amma belə göstərə bilərəm, geniş bir eyvanı var, dəyərli izləyicilərimiz. Bir dənə baxın, zəhmət olmasa. Baxışı da görürsünüz, istəyirsiniz gecə də olsa göstərim sizə. Belə bir geniş eyvanı var, eyvanın da işığı var. Bir dənə zəhmət olmasa, baxışa baxın. Panorama süperdir, bütün şəhər ayağımızın altında qalır. Mühtəşəm bir panoraması var. Dəyərli izləyicilər, bir daha qeyd edirəm, neftçilər arasında icra hakimiyyətinin arxasında neftçilər metrosuna 7-8 dəqiqəlik piyada məsafədə yerləşən bir mənzildir. Mənzil gördüyünüz kimi təmirdən yeni çıxıb və əşyaları və mənzilin özü istifadə olunmayıb, yəni yaşayış olmayıb mənzildə. Mənzilin təmirdə göz qabağındadır. İşıqların yanıb sönməyi telefonla bağlı bir problemdir. Ona görə üzr sayın. Dəyərli izləyicilər, mənzilimizin yataq otağını sizə təqdim elədim. Mənzil tam əşyalı şəkildə satılır. Mebellər və elektronikalar daxil satılır. İki otaqdan ibarətdir. Bütün otaqlarını vəsait sizə təqdim eləyəcəm. Çox gözəl binadır. Ərazinin ən bahalı binalarından biridir. Onu qeyd edim xüsus olaraq sizə. Burada mənzilimizin sanuzelidir. Sanuzeli sizə təqdim edeyim. Mayda durdu. Hamısı bahalı, keyfiyyətli. Gördüyünüz granit olan hissələrin hamısı isti poldu. İsti poldu. Və tam keyfiyyətli şəkildə təmir olunur. Zal hissəsindən keçmək istəyirəm, dəyərli izləyicilərimiz. Bu sahə 67 kvadrat metrdir. Ümumi sahəsi 67 kvadrat metrdir. Birdən ikiyə düzəlib, iki otaqdan ibarətdir. Televizor, bütün, yəni televizor və digər əşyalar hamısı qoyulub. Mebellər, divandır, çılçıraqdır, aksesuallardır. Bir dənə zəhmət olmasa baxın. Buranın da ön hissəsi tamamilə artıqdır. Mənzil neçəci mərtəbədə yerləşir? Mənzil 19 mərtəbəli, super, bahalı bir binanın 17-ci mərtəbəsində yerləşir. Şəhərə möhtəşəm bir panoraması var. Sürətli, keyfiyyətli liftləri var. Məhləsi də çox gözəldir, gələnlər biləcək. Yəni, demək olar ki, bu kompleksdən çox satış elədik. Yəni, çox mənzil aldılar bizdən. Çünki hər kəsin istədiyi bir kompleksdir. Hətta neçə müştərilərimiz yığdı. O vaxt əlimizdə mənzil yox idi. İndi də satışa çıxıb bu mənzilimizdir. Qiymətdə də böyük bir fərq olmuyub. Hətta qiyməti qeyd etmək istəyirəm, dəyərli izləyicilərimiz. Bu ön hissədə bir daha qeyd edirəm, açıqdır. Hətta bir göstərmək istəyirəm sizə. Bu hissələrin də hamısı gördüyünüz kimi açıqdır. Şəhərə baxır, bu çox böyük müsbət bir nüansdır. Günəş düşməyinə və s. görə. Çılçıraqları görürsünüz. Bahalı çılçıraqlardır. Ancaq bu tabloya və s. yəni nə qədər pul verilib, özünüz bilirsiniz. Xırda-xırda hamısı məbləğ oluşturur, belə deyək də. Böyük bir summaya gəlib çıxır təmir. Mənzilin start qiyməti tam əşyalı şəkildə 135 min start qiymətdir, dəyərli müştərilərimiz. Burada mənzilin mətbəx hissəsi yerləşdirilib. Bir daha qeyd edirəm, birdən ikiyə düzəlib mənzilimiz. Burada da mətbəx hissəsidir. Mətbəxini göstərirəm sizə. Burada da elektronikalarımız, paltar yuyanımızdır, soyuducumuzdur, hamısı var. Burada da gözəl təmir olunub, gizli işıqlar və s. quraşdırılıb. Döşəməsi burada granitdir, istipoldur, bura giriş hissəmizdir. Həqiqətən möhtəşəm bir mənzildir. 67 kvadrat metrdə neftçilər ərazisində. Neftçilər metrosunun 7-8 dəqiqəlik məsafədə yerləşir. İcra hakimiyyətinin arxasındadır. 67 kvadrat metr 19-17-sində. Tam əşyalı şəkildə yaşayış olmayıb. 135 min start qiymətdir. Simvolik indirim olunacaq real alıcılara. Həqiqətən məsləhətli bir mənzildir. Xəstələnməyimə baxmayaraq bu mənzili çəkib sizə təqdim eləmək istədim. Çünki bazarda çox müddət qalmayacaq. Qısa bir müddətdə satılacağını düşünürəm inşallah. Mənzil haqqında ciddi fikir olanlar qeyd etdiyim nömrə ilə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.